Astara'da 63 yaşlı kişi çimərlikdə ölüb. Hadisə Astara rayonunun Şah Ağacı kəndi ərazisindəki çimərlikdə baş verib. Belə ki, 1960-cı il təvəllüdlü, Masallı rayonu Ərkivan qəsəbə sakini Məhərrəm Cəmil oğlu Əliyev sahil solağında dincələrkən qəfildən halı pisləşib. Ətrafdakılar ona yardım etməyə çalışsalar da həyatını xilas edə bilməyiblər. Yaxınlarının sözlərinə görə Əliyev bir qədər əvvəl ürək əməliyyatı olunubmuş. Meyit müayinə olunmaq üçün təcili yardım avtomobili ilə məhkəmə tibbi ekspertizə və patoloji anatomiya birlikinin Lənkəran şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.